Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugün qatıqlı xəmirlə hazırlanan şəkərli peçeniyələr hazırlamışam. Hər kəsin çox asanlıqla hazırlaya biləcəyi bir peçeniyədir. Çox yaxşı da alınıb. Kövrək, ağızda dağılan bir peçeniyədir. İndi keçək peçeniyənin hazırlanma qaydasına. Qaba 3 stəkan un qoymuşam. Bura 1 paket qabartma tozu əlavə edirəm. 1 paket vanil, diçimdik duz, 3 yemək qaşığı şəkər tozu. Əvvəlcə quru ərzaqları qarışdırıram. 100 qram yumuşanmış kərə yağı, margarin də olar. 50 ml duru yağı. 3 yemək qaşığı qatıq əlavə edirəm. Bunların hamısını əlimlə qarışdırıb xəmir hazırlayıram. Belə yağlı bir xəmir alındı. Xəmiri kvadrat şəklində yayıb açıram. Yayıb açdıqdan sonra arasına şəkər tozu səpirəm. İstəyə görə darçın da səpmək olar. Bir tərəfin üstünə gətirib qatlayıram. Sonacan üst-üstə qatlayıram xəmiri. Qatladıqdan sonra biraz üstündən yayıb böyüdürəm. Kəsən yardımı ilə doğrayıram. İstənilən şəkildə doğramaq olar. Peçeniləri yağlı kağız sərdin formaya düzdüm. 200 dərəcəlik sobada 10-15 dəqiqə arası pişirir. Şəkərli peçenilərim dişdi hazır oldu. Artıq sobadan çıxartmışam. Soyduqdan sonra üstünə şəkər kirşanı səpirəm. Şəkərli peçenilərim hazır oldu. Hazırlanması çox asan olan kövrək, toxunduqda oğlan bir peçeniyədir. Siz də hazırlayın ailən üçün. Videomu izlediğiniz için söz teşekkürümü bildirirəm. Videomuzu beğenmeyi, dostlarınızla paylaşmağı, yeni videolardan haberdar olmak için kanalımıza abone olmayı unutmayın.